Aha, tamam. Yaxşı, getdik. Birinci uşaqlar, biz onu bilməliyik ki, baxın, oldu. Boz, some, most, almost, all. Bunlardan sonra gəlir cəm isim, xəbər olur cəmdə. Biz bunun testlerini işleyende 3 əsas məqama diqqət eləyəcəyik. Bir, ismin olub olmaması. İki, xəbərin təkfiyyə cəmdə olması. Bir de ümumi cümlenin təsdiq veya inkarda olması bunun testlerini işlemeye bize kömək eləyəcək. Baxırıq nəyə? Birincisi, all, hamı, her şey, bütün, bütöv. Boz, her ikisi. Some, biraz, bəzi, bir neçə. Most, əksər. Almost, all demək olar ki, hamısı. Bunlardan sonra gəlir cəm isim, xəbər olur cəmdə. Cəm isim gəlir, xəbər cəmdə olur. Eyni qaydada bunlardan sonra gəlir of. Of'dan sonra yenə cəm isim gəlir, yenə xəbər cəmdə olur. Burası belə bir şey var. Əgər siz bu əvəzliklərdən sonra of yazırsınızsa, baxın, bu əvəzliklərdən sonra of. Of'dan sonra z mütləq olmalıdır. Mütləq şəkildə z olmalıdır. Yəni of'la z bir-birlərini tamamlamalıdır. Əslində 4 dənə təyinici var ki, onlardan biri, hökmən biri of'dan sonra işlənməlidir. Ya z işlədirlər, ya işarə əvəzliyi yazılır, ya yerik əvəzliyi, my, your, his, her, ya da ismi yerik alır. Onlardan sonra isim verirəm. Yani kısacası bu 4 tane bu əvəzliklerden başka, bu da bu əvəzliklerden sonra of yazırsınızsa, of'dan sonra birbaşa isim yazabilməzsiniz. Mütləq şəkildə bu 4 tanesinden biri olmalıdır. Hökmən biri olmalıdır. Məsələn, ben burada yazıram ki, all mistakes, bütün səhvlər. Yazıram ki, all, of. İndi all'dan sonra of'u yazanda, of'dan sonra 4 tanesinden hökmən. En çok da z'ni yazırlar. Gel burada da z fason düşmüş. Ne diyeceğim onu? All of the mistakes, səhvlərin hamısı, bütün səhvlərin hamısı, gətirib Z-ni yazdım. Və yaxud da deyirəm ki, some boys, bir neçə oğlan, some of the boys, oğlanların bir neçəsi, some of Z de ola bilər. Və yaxud da mən gətirməsəm işarə əvəzi yazmaq istəyirəm. Some of these boys, bu oğlanların bir neçəsi. Kısacası belə bir şey var. Eğer siz bunlardan sonra ya birbaşa isim yazmalısınız, of falan olmadan birbaşa isim, ya da of'u yazırsınızsa of'dan sonra bu təyinicilerden bir hökmen işlenmelidir. Of'dan sonra birbaşa isim keçə bilmirəm. İndi belə bir şey var bunlardan bağlı. Bu təyinicilerden bağlı bəzən təyinicini verir. Təyinicilerden nöqtə verir məsələn. Nöqtədən sonra bir dənə təyinici verir. Məsələn Z. Deyir ki, nöqtələrin yerine düzgün əvəzliyi yaz. Mən bilirəm ki, burada Z varsa Z'den əvvəl mütləq nə olmalıdır? Of olmalıdır, düzdürmü? Çünki of olmalıdır ki, ondan sonra gətirib mən təyinicini yaza bilim. Kısacası of'la o 4 dənə təyinicidən hansısa biri fərqi yoxdur. Ürəvi istəyən istifadə edə bilərsiniz. Mütləq şəkildə bir-birini tamamlamalıdır. İkisi de bütün, ya ikisi olmalıdır ya da heç biri olmamalıdır. İndi birazdan bununla bağlı sualı göstereceğim. Kısacası siz bu əvəzlikləri harada gördünüzsə, bunlardan sonra cəm isim gələndə, all, boz, some, most, almost, all. Cəmsim gəlir, xəbər olur cəmdə. Cəmsim, cəm xəbər. İkincisi, bunlarla bağlı nəyə bilməliyik? Bu əvəzliklərin hamısını mən təzdən yenə yazıram. Hamısını yenə təzdən yazıram. All, some, most, almost, all. Bir dənə bozu çıxmaqla yerdə qalanların hamısını yazdım. Bir dənə bozu çıxıram. Deyirəm ki, bu əvəzliklərdən sonra sayıla bilməyən isim də gələ bilər. Bu əvəzliklərdən sonra sayıla bilməyən isim gəldikdə xəbər təkdə olur. Cəm isim gəldikdə xəbər cəmdə olur. Sayıla bilməyən isim gəldikdə xəbər təkdə olur. Bir dənə bozu çıxıram. Sonra bozdan sonra sayıla bilməyən isim gələ bilməz. Ancaq cəm isim gəlir. Məntiqlə bozun mənası nə deməkdir? Hər ikisi. Söhbət vahiddən çoxdan gedir, ikidən gedir. Sayıla bilməyən isim də qabağında. Heç var sayıla bilməyən isim ancaq bir nəzərə tutulur, yəni bir dənə. Onu mən cəmləndirə bilmirəm. O məntiqlə bozdan sonra sayıla bilməyən isim gəlmir. Ancaq cəm isim gəlir. Yenə eyni şəkildə of'u təzdən gətirib yazıram. Bu əvəzliklərdən sonra of gələndə most, almost all. Cəm isim gələndə cəm xəbər olur, tək isim misali bilməsin gələndə xəbər tək olur. Siz gördünüz ki, xəbər verib, xəbər cəmdədir. Deməli, mən bu əvəzlikləri gətirib seçə bilərəm. Çünki bunları rahat şəkildə xəbərini cəmdə verir əgər cəm isim gəlirsə. Yenə deyirəm, bunun testini işləyəndə bir dənə xəbərə fikir versəz, testlərin əksəriyyəti xəbərə görə tapılır. Və yenə qayda budur ki, bu əvəzliklərdən sonra of yazırsınızsa, of'dan sonra 4 dənə təyinicidən biri olmalıdır. Ya z olmalıdır, ya işarə əvəzliyi, ya yerik əvəzliyi, ya da ismin yerik alın.
Dört tanesinden biri hükmen işlenmelidir. Mesela mi yazıram ki buraya? Most of that most'tan sonra of'u yazdım. Of'tan sonra da tekstim geldi. Information'ı tekstedi. Veyahut da most of the information diyeceğim. Məlumatın əksəriyyəti, əksər məlumatdır. Of the money. Pulun bir qismi, bir hissəsi. Biraz bu. Sandan sonra gətirib of'u yazdım. Of'dan sonra dört dənəsindən biri olmalı. Mütləq şəkildə olmalı. Olmasa o variant səhvdir. Məsələn, gətirib belə yazır bəzən. Some the money yazır. Some of money yazır. Belə bir şey yox. Əgər əvvəl bu təyin olmasını göstərmək üçün istifadə olunur. Bunu nəyə görə belə xırdalayıram? Çünki, baxın, belə bir şey yazıram burada. Normalde biz dedik ki, dedik ki, mütləq şəkildə Z varsa Z'dən əvvəl nə olmalıdır? Mütləq şəkildə. Z'dən əvvəl off olmalıdır, düzdür mü? Off'la Z bir-birini tamamlamalıdır. Yəni, bu ikisi bir yerdə işlənməlidir mütləq. Bir dənə istisna oldu ki, olunan bozda, bax, olunan bozda. Off olmadan da siz birbaşa gətirib Z'ni yaza bilərsiniz. Məsələn, yazdım ki, some children. Some demək ki, olun özünü deyək. Yazıram ki, məsələn, all children. İndi bunun off'lu versiyasını yazıram. All'dan sonra gətirib off'u yazıram. Off'dan sonra dört tanesinden biri olmalıdır, düzdür mü? Gətirib Z'ni yazıram. All of the children. Yazıram ki, boss. Peoples. Hər iki şagird. Boss of the peoples. Şagirdlərin hər ikisi. Düzdür. Yəni, off yolunda, off'dan sonra izləyən mütləq şəkildə olmalıdır. İndi bu, onunla boss'un özünün qaydası var. Özünün spesifik qaydası var ki, onunla boss deyir ki, məndən sonra Z yazmaq istəyirsinizsə, off olmasa da düzdür. Bu bir dənə olunan boza şamil olur bu qayda. Yəni mən gətirib bunu belə də yaza bilərəm. Bax uşaqlar, all the children. All the children. Və yaxud da boz the people. Bir dənə olunan boz istisnadır ki, onlardan sonra. Bax, mütləq şəkildə Z varsa Z-dən əvvəl nə olmalıdır? Off olmalıdır. Bir dənə olunan boz istisnadır ki, off olmadan da birbaşa gətirib Z-ni yaza bilərsiniz. Boz the people. Şagirdlərin hər ikisi. Deməli, 2021 almışlar. Birinci magistri qəbul imtahanı. Necə idi sual? Sual biraz fərqli formada yazacağım. Baxın, Z'ni vermişdi. Yazmış ki, burada da nöqtələr var idi. Aha, deyir ki, düzgün əvəzliyi seç. İndi uşaqlar, deməli, burada Z varsa, Z'dən əvvəl mütləq nə olmalıdır? Z'dən əvvəl mütləq şəkildə off olmalıdır, düzdür mü? Çünki Z off-la istifadə olunur. Amma cavabların heç birində off yox idi. Dərhal istisna yadıma düşür. İstisna yadıma düşür ki, onunla boz 30'da istifadə oluna bilər. Bir dənə gətirib 3-də oluydu, 4-də də bozuydu. 3-4 cavab çıxdı. 3-4 qutardı. Sam var idi variantda. Sam Z olmaz, sam of Z olar. Nayza var idi, Nayza Z ümumiyyət ilə bir şey səhvdir. Bir dənə olunan boz istisnadır ki, of olmadığında Z-nin istifadə oluna bilər. Bir dənə bunu yadda saxlayacaq. Aydın da bu hissə. Səhifəni dəyişirəm, sual yoxdursa. Dəyişdim səhifəni. Sonra başlayıram bir-bir əvəzlikləri əvəz eləməyə, təyin eləməyə daha doğrusu. Yəni, əvəzliklər haqqında məlumat verim sizə biraz. Onunla başlayıram. Onun uşaqlar bütün bütöv mənasında özündən sonra sayıla bilən təksim gələ bilər. Bütün bütöv mənasında özündən sonra sayıla bilən təksim gəlir. Məsələn, deyirəm ki, he has cleaned all the garden. O bütün bağı təmizləyibdi. Bütün bir bağı, bütöv bir bağı təmizləyibdi. Onun bütün bir mənasında özündən sonra sayıla bilən təksim gələ bilər. Onda belə çıxır ki, baxın, oldan sonra həm cəm isim gəldi, həm sayıla bilməyən isim, həm də sayıla bilən təksim. Deməli, mən bütün isim növlərini gətirib oldan sonra
İstisnana bu istisnasını araya yazsak. Ol bütün bütöv mənasında zehula beraber. Zehul. Zehul da bütün bütöv demektir. Ol da. İkisinden sonra da sayılabilen tek isim gelir. Ben sana diyeyim ki we have bought ya da purchased all the bags. All the bags diye mesela ne diyeyim? We have purchased all. Böyle gel bunu böyle yazalım. Oğlum biz bütün bir otağı aldık. Bütün otağı aldık. Mesela otaktı. Diyelim ki 3-4 tane otağı bizim arendaya götürdük kimde. Bütün bir otağı aldık. Bir tane bütün otağı aldık. Pulunu verdim götürdüm. Veya da bunu böyle diyebilirim de. Zehul room aldık. Otak aldık. Otağın bütövlüğünden yedir. Yani o bütün bütöv mənasında təksim gelebilir. Aslında bütün bütöv mənasında bütünlə isimler işlenir. Prozit İngilizler özü de, Oxford özü de olum bütün bütün mənasında bütün isimler işlenir. Ama bizim Oxford deyim, oldan sonra ancak sayılabilen tek isim verir. Bütün bütün mənasında. Biz de indi deyim ne verirse tabii ki ona uygun götürməliyik. Ona göre bütün bütün mənasında ancak sayılabilen tek isim götürürük. Oldan da zehuldan da sonra sayılabilen tek isim gelir. Bütün bütün mənasında. Bu böyle. Sonra aşağıdan deyirəm ki ol eğer isimsiz işlenir. Ol isimsiz işlenir. Canlını əvəz edərsə xəbər cəmdə, cansızı əvəz edərsə xəbər tək olur. Bu nə deməkdir? All have been doing an exam for 2 hours. Hamı 2 saatdir imtihan verir. İmtihan verən kimdir? İnsan. Ol nəyə əvəz edir? İnsanı. İnsanı əvəz edir, xəbər cəmdə olur. Həv yazıb xəbərə cəmdə vermiş. All has been done by us. Hər şey bizim tərəfimizə edilibdir. Bizim tərəfimizə edilən nədir? Hər şeydir. Necə bir şeydir? Cansız. Cansız əvəz edir, xəbər tək olur. Həv yazıb xəbər tək vermişəm. All are about to leave the lesson. Hamı dərsi tərk etmək üzrədir. Dərsi tərk edən kimdir? Tələbələr ya da şagirdlər. İnsandır, xəbər cəmdə. All was made by the workers. Hər şey işçilər tərəfindən edildi. Nəyə əvəz edir ol cansızı? Cansız əvəzində xəbər necə olur təkdə? İndi deyirəm ki, şuralar siz gördünüz ki, məsələn, on the table-dır. Deyir ki, hər şey stolun üstündədir. On the table. All was on the table. Hər şey stolun üstündədir. Stolun üstündə olan cansız olur, düzdürmü? Cansız bir şeydir məntiqdən. İndi deyirəm ki, all were at the table. Hər kəs stolun arxasındadır. Bir dənə ailədir, məsələn. Oturdu şu yeməyə. Stolun arxasında. İnsanlar yığışıb da düzdür. Yəni, demin testlərində bu qabaqda çıxacaq. Yadda saxlayın ki, on the table-da xəbər təkli olur. Məkdir. At the table-da xəbər cəmli olur. Yaxşı, bunu bir dənə yadda saxlayarsınız. Orada bir-iki dənə testdə qabaqda çıxacaq. Sonra aşağıdan deyirəm ki, əgər all İki dənə cümlə veribdi. İkinci cümlədə oldan sonra isim yoxdur. İndi oldan sonra xəbəri təkməyəcəm olsa, əvvəlki isimdən asılı. Nə demək? Bax, mən sənə deyirəm ki, we had lots of money. Bizim çoxlu pulumuz var idi. All, hamısı, təhsil xərclərinə getdi. Nəyin hamısı? Pulun hamısı. Söhbət puldan gedir. Pul necə isimdir? Sayılə bilmək isim. All, əgər sayılə bilmək isim əvəz edirsə, xəbər olur təkdə. Hər yazıb xəbər təkdə vermişim. He is very happy to have these friends. O, belə dostlara sahib olduğu üçün çox xoşbəxtdir. Hamısı, kimin hamısı? Dostların hamısı. Neyini yer? Ona hörmət edir. Har yazıb xəbəri cəmdə vermişəm. Yəni, ol əgər insana əvəz edirsə, məsələn, cümlə verib iki dənə. Olun xəbərin təkbiyyə cəmi olması, əvvəlki cümlədə əvəz elədiyi isimdən asılıdır. İndi, əgər cansız əvəz edirsə xəbər təkdə, insana əvəzi xəbər cəmdə olur. Buna bir yəni, diqqət edək bizim. Onunla bağlı bu qədər. Var mı sual bura qədər? Keçdik Sam'a. Sam, biraz bəzi bir neçə. Əsasən təsdiq cümlədə olur uşaqlar. Əsasən Sam təsdiq cümlələrdə istifadə olunur. I would like to earn some money. Biraz pul qazanmaq istərdim. Bayaq demişdik cümləsinin başında. Sam'dan sonra cəm isimdə gələ bilər, salə bilmək isimdə gələ bilər. Fərqi yoxdur. Məsələn, mən bunu salə bilmək isimdə yazdım pul. Biraz pul qazanmaq istərdim. I saw some people assemble the center. Bəzi insanların şəhərin mərkəzində toplaşdığını gördüm. Some students try to avoid exam rules. Bəzi tələbələr imtihan qaydalarından boyun qaçırmağa, yayınmağa çalışırlar. Cəm isimdə verə bilərəm, salə bilmək isimdə verə bilərəm. Əsasən sam təsdiq cümlələrinə istifadə olunur. Əsasən təsdiq. Bunu belə yadda saxlayıram. İndi deyirəm ki, normalda sual və inkar cümlələrində sam əvəzində en istifadə olunur.
sualla inkarda samı əvəzinin en idi. Ama həmin sual cümlesi nəzakət bildirirsə, istək, xayiş, arzu, təklif bildirirsə, orada en əvəzi sam istifadə olur. Normalde sualda olur eni, ama həmin cümlenin nəzakət bildirirsə, istisnadır. En əvəzi sam. Bəs cümlenin nəzakətlik bildirini hardan bilirəm? Please, can, could, may, might, would like ifadələrindən istifadə olunur. Please, may I have some coffee? Zəhmət olmasa biraz kofi götürə bilərəm. Would you like some cakes? Biraz keks istərdin. Can you lend me some money? Mənə biraz borç pulu verə bilərsən mi? Əgər nəzakət bildirən sual cümləsi varsa, uşaqlar en əvvəzdə sam istifadə olunur. 2021 magistr qəbul imtihanı, ikinci qəbul imtihanı, 25-ci açıq sual salmışlar. Bax bunu. Keçərinin sonuncu imtihanı 25-ci sual idi. İndi bir-bir deyəcəm hamısı. Necə salmışdı? Bəli. Səsim gəlmir Ayşən, işitə bilmirəm. Deyir ki, mənim əgər tərcümə eləyə bilmiriksə, onun nəzakət cümləsi olduğunu hardan bilmədik? Bayaq dedik aslında. O, bax, mötərcəyə bax bir dənə. Please, can, could, may, might, would like bildirən ifadələrdir. Yəni, bu əsasən modal feillərdir. Bir də would like ifadəsindən istifadə olunur. Bunlar cümlənin nəzakətliyini bildirir. Əslində, çoxdur, prosesi demin istifadə elədiyi bunlarda. Yəni, bu ifadələrdən istifadə olunur. Bundan tuta bilərsən ki, söhbət nəzakət bildirən sual cümlələrindən gedir. Can you lend me some money? Olan mənə biraz pul verəsən. Şuralar, əslində bu məntiqi açıqlaması nədir? Çünki nəzakət bildirən sual cümlələrində eyni cümlə nəzakətliyini pozur. Eyni mənası heç deməkdir. Heç pul verə bilərsən, biraz köpük çıxır axı. Heç kek istəyirsən, yani qonaq da gəlibdir bizə. İstəməyən qonaqdır da. İstəsə çıxıb getsin. Gedirsən qabana deyirsən ki, heç çay içsən. Yani bu nə deməkdir? Çıx get deməkdir də. Heç biraz köpük çıxır. Bir də deyirəm ki, xoş gəlmisən, biraz kek verinmi, biraz pul verinmi, məsələn biraz pul neydi, çay verinmi falan, nə istəsən götür belə. Bu da nədir? Bu da samdır. Yani məntiqi açıqlaması budur. Bu da qəbula düşmüşdü. Uşaqlar, necə idi? Baxın, kəndən başlayan sual cümləsi idi. Kəndən başlayan, dim özü də elə götürür. Mən demirəm, dim deyir. Dim özü də belə götürmüşdü bu qaydanı. Qəbul, nədə də qəbula düzgün variant kimi samı götürmüşdü. Özünün verdiyi qayda da elədi. Kəndən başlayan sual cümləsi idi. Normalde sual cümləsi eyni olur, ama cümlə kəndən başladığı üçün necə cümlədir bu? Nəzakət bildirir. Nəzakət bildirdiyi üçün eyni əvəzində sam istifadə olunur. Yəni belə samda özü də gəl variantları götürülmüşdü. Yani bir dənə bunu yadda saxlamaq lazım. Daha sonra deyirəm ki, normalde biz belə bir şey deyirik ki, yəni tələbələr fikirləşir ki, sam inkarda olmur. Olur uşaqlar. Sam inkardan əvvəl gələ bilər. Sam inkarda, inkardan sonra olmur. İnkardan əvvəl sam olur. İnkardan əvvəl sam istifadə İnkardan əvvəl sam istifadə ola bilər. Yollaşımız sual verib ki, may samsız da işlənə bilər. Əlbəttə ola bilər. Ola bilər. Niyə? Məsələn, deyirəm ki, may I have coffee? Coffee sahib ola bilərəm. Problem yoxdur. Prosa sırf sam üzərində olduğu üçün orada sam yazmışam. Mən problem yoxdur. Would you like cake? Kek istərdimi? Belə də ola bilər. Sam və samın törəmələri inkar sözdən əvvəl işlənə bilər. İnkardan sonra sam gəlmir, amma inkardan əvvəl sam gəlir. Somebody didn't agree with the decision. Kimsə qərarla razılaşmadı. Some students don't like food. Bəzi tələbələr heç bir ərzaqı xoşlamırlar. Some kinds of animals never sleep during the day. Bir neçə heyvan növü gün ərzində heç vaxt yatmır. İnkardan əvvəl sam yazıram. İnkardan sonra sam gəlmir. Bunu da siz belə yadda saxlayın inşallah. Yaxşı. Keçdik eniyə. Eni ilə bağlı. Heç istənilən bir. Əsasən sual və inkarda istifadə olunur eni. Əsasən eni sual və inkarda istifadə olunur. Eni istifadə olunduğu yer inkardan sonra da uşaqlar. İnkardan əvvəl eni gəlmir. Bunu belə yadda saxlayırıq. Sam. Üstə gəl inkar, üstə gəl eni. İnkardan sonra eni və törəmələr istifadə olunur. İnkardan əvvəl sam və törəmələr istifadə olunur. Bunun test forması səhvdir. İnkardan əvvəl eni gəlməz, inkardan sonra sam gəlməz. Əgər bu yerini qarışdırırsınızsa, tez bir dənə bunu yadda saxlayın. Tez bir dənə bunu yadda saxlayırıq, fişə. Arzılığa görə. Sual yoxsa səhvəni dəyişirəm. Müəllim, belə bir qayda var idi ki, eni ilə cümlə başlanmır, yoxsa törəmələrə aid idi təkcə?
En ve enin törəmələrindən inkar cümlə başlamır. Təsdiq cümlə başlaya bilər. İnkar cümlə başlamır. Çünki məntiqdən belə bir şey deyim də. Sən enini mübtəda vasitəsində yazsan, o inkardan əvvələ düşür axı. Evet. İnkardan əvvəl de eni gəlmir ona görə. Amma təsdiq cümlə Ay başlaya bilər. mənimdə sual cümləsi olanda. Sual cümləsində məsələn yenə eyni şəkildə inkardan əvvəl verə bilməsinə. Onun bir dənə istisnası var. Bir dənə istisnası onu deyəcəm. İnkardan əvvəl enin istifadə olmasının istisnasını deyəcəm. Amma belə inkardan əvvəl enin istifadə olunmur normalda. Məsələn deyirəm ki, do you have any questions? Heç suallarınız var. En əsasən sualla inkarda olur. Ama inkardan sonra. I don't want to eat anything. Mən heç şey yemək istəmirəm. Don't use any phones during the meeting. Görüş ərzində çalış heç bir telefonları istifadə etmə. Fikir verirsə ya inkardadır ya da sualdadır uşaqlar. Ya inkardadır ya da sualdadır. En əsasən inkardan sualda istifadə olunur. Any istənilən bir mənasında, istənilən bir mənasında təsdiq cümlədə istifadə oluna bilər. İstənilən bir. Bir dənə şərtlə siz onu təsdiq cümlədə yaza bilərsiniz. Mənası istənilən bir olsun və enindən sonra sayıla bilən tək isim gəlsin. Təsdiq cümlədə istifadə olunan eyni uşaqlar istənilən bir mənasını verir və özündən sonra sayıla bilən tək isim gəlir. You can take any book. Sən istənilən bir kitabı götürə bilərsən. Eyni təsdiqli olur mu? Olur. Hansı mənada? İstənilən bir mənasında. Necə isim gəlir? Sayılabilən tək isim. You can get any picture from the newspaper. Qəzetdən istənilən ürəyin istənilən şəkli götürə bilərsən. İstənilən bir mənasında istifadə olunur uşaqlar. Təsdiq cümlədə. 2001 magistr qəbul imtahanı 25-ci sualın ikinci bəndi. 25-ci sual uyğunlaşma olur da. Məsələn, 1A, 2B, 3C. Deməli, 1, 2. 1 də kən idi. Kənlə başlayan sual cümlələrdə nə istifadə olunurdu? Nəzakət bildirən sual cümlələrdə some istifadə olunurdu. Kən getdi, some oldu. Kənə getdi, some. İkinci təsdiq cümlədir. Burada da bir bank sözü var idi. Bank, adi bildiyimiz bank. İndi tələbə fikirləşir ki, yaxşı, mən bu samı yuxarıda yazdım. İstisnaya görə. Bəs qardaş, iki nə yazdım? Bu da təsdiq cümlədir. Sam təsdiq cümlədir istifadə olun. İkisini eyni variantı yaza bilmirəm. Cavablarda var idi, eyni var idi. Sonra nam var idi. İndi namla bağlı deyəcəm, namdan sonra isim gəlmir. Aha, bəs eyni axı, eyni sualla inkarda olur. Ay, mən bunu təsdiq cümləyə necə yazdım? Bu cümlə təsdiqdir. Yadıma düşdü, dang elədi. Eyni istənilən bir mənasında ola bilər axı. İstənilən bir mənasına necə isim gəlir? Sayılabilən tək isim. Bank da sayılabilən tək isimdir. Qoyuram yerinə tərcümə edirəm. You can take out of the money from the any bank. Sən pulu istənilən bir bankdan çıxara bilərsən. Mənası oturdu yerinə. N-dən sonra sayılabilən tək isim oldu. Sözü. İstənilən bir mənasında ola bilər. İstənilən bir mənası təsdiq cümlədə istifadə olunur. Yəni bir dənə bu qeydi görürsünüz uşaqlar. Yəni bütün xırdalıqları bilmək lazım. Ona görə PDF-də hamısını qeyd eləmişəm. Nə qədər şey var hamısını qeyd eləmişəm. Və bu da test işləyişdə yerinə oturacaqdır. Sonra duyun deyildi Ləman xanım. Təsdiq cümləyi. Sual cümləsi deyildi. Sadəcə istənilən bir mənasında təsdiq cümlədə deyirəm ki, heç bank bilirsən, hansısa bir bankı bilirsən, heç bank. Bu oldu inkarda, təsdiqdə daha doğrusu, sual formatında. Bir de deyirəm ki, you can take out of the money from the any bank. Ürəyin istəyən bankdan, istənilən bir bankdan sən pulu götürə bilərsən. İstənilən bir mənasında təsdiqdə olur. Normalda biz dedik ki, inkardan əvvəl eni gəlmir de, düzdür mü? Bir dənə istisnası oldu ki, uşaqlar, if-dən başlayan cümlələrdə inkardan əvvəl eni gələ bilər. Məsələn, belə bir şey yazıram. Bax, if anybody doesn't come. Əgər kimsə gəlməsə, belə bir cümlə yazdım. Normalda inkardan əvvəl eni gəlmir. İstisna şərt budaq cümlələrində, bax, if-dən başlayan cümlələrdə inkardan əvvəl eni gələ bilər. Məsələn, deyək ki, if any food isn't bought. Eğer herhangi bir erzak alınmazsa, inkardan evvel getirip enini yazabilirim. Hansı mənalı uşaqlar? If'den başlayan cümlelerde. Bakın, deməli, her il imtihana bir ay kalmış bir model kitap çıkarır.
Madir Gabul, yani Gabul tipli bir sual çağırır. Suallar çağırır. Orada böyle bir cümle var idi. If anybody doesn't come. Öyle burada yazdığım gibi. Ve Dim de diyordu ki o varyantı düz götürmüştü. Açıklaması nerede? If ile başlayan cümlede, yani şart kodak cümlede inkarın evvel eni gelebilir. Bir tane bunu yadda saklıyor. Böyle. Bir tane istisnası budur. Onu da qeyd eləmişim. Başka ne bilmeliyik bu mevzuyla bağlı? Aslında bütün hamısını gelirmişim burada. Getdik. Every, each, eyes and eyes one. Şuralar bunlardan sonra gelir sayılabilen tek isim. Xəbər olur tekte. Bunlardan sonra sayılabilen tek isim gelir. Xəbər necə olur? Xəbər de tekte olur. Siz gördünüz ki, xəbər tektedir. Deməli, xəbəri tekte tələb eləyən əvəzlikləri seçməliyəm. Onlar da bunlardır. Bu əvəzlikləri seçirəm. Və yaxud da bunlardan sonra of yazanda ofdan sonra cəmi isim gəlir, amma yenə xəbər təkdə olur. Cəmi isim gəlir, xəbər təkdə olur. Birbaşa sayılabilən tək isim gəlir. Siz gördünüz ki, nöqtələrdən sonra sayılabilən tək isim var. Bunlardan birisini seçə bilərsiniz. Amma bunların oflu versiyasında cəmi isim gəlir, yenə xəbər təkdə olur. Bu əvəzliklərin ümumiyyətlə xəbəri həmişə təkdə olur. Həmişə. Bir de bir şey bilməliyik ki, every of diye bir birləşmə yoxdur. Every of ifadəsi səhvdir. Every of-un əvəzində nə istifadə olunurdu? Every one of istifadə olunur. Düzdür mü? Every of'un əvəzində every one of ifadəsi istifadə olunur. Bunu bir dənə yadda saxlayırıq. Qeyri-adi bir şey yoxdur. Sonra no ilə nan. No ilə nan bir-birinin əksidir. Nana dediyimiz qayda no-ya aid olmur. No-ya dediyimiz qayda nana aid olmur. Bu nə deməkdir? Nandan sonra isim gəlmir. Nandan sonra isim istifadə olunmur. Əgər nandan sonra isim gəlmirsə, əksi olduğu üçün no-dan sonra mütləq şəkildə isim gəlməlidir. Sonra mütləq şəkildə no-dan sonra isim gəlir. Mütləq. Ürəyiniz istəyən ismi yaza bilərsiniz. Baxın, mən orada yazmışam. İstənilən isim. No-dan sonra of gəlmir. No-dan sonra of istifadə olunmur. No-of birləşməsi səhvdir. İndi no-dan sonra of gəlmirsə, əksi olduğu üçün nandan sonra of gəlməlidir. Nan-of-dan sonra cəmi isim də gələ bilər, sadə bir isim də gələ bilər. Nandan sonra isim yazmaq üçün mütləq şəkildə of olmalıdır. Nan-of-dan sonra cəmi isim də gəlir, sadə bir isim də gəlir. Hər ikisinin xəbəri təkdə olur. Nan-of-un xəbəri həmişə təkdə olur. Yenə deyirəm, bu dibin verdiyi qaydadır, amma müasir ingilisində Oxford nan-of-dan sonra cəmi isim verəndə xəbəri cəmdə götürür. Nan-of the children were at the school. Uşaqların heç biri məktəbdə deyildi. Amma biz təbii ki, yenə dibin qaydasına sadiq qalıb, nan-of-dan sonra cəmi isim də gələndə, sadə bir isimlə gələndə xəbər ancaq necə götürürük? Ancaq təkdə. Nandan sonra isim yazmaq üçün of olmalıdır. Amma no-dan sonra of işlənmir. Birbaşa isim gəlir. Bu da belə. Sonra deyirəm ki, törəmələrlə bağlaya bilməliyik. Baxın, törəmələr no, some, every, any. Nobody, no one, nothing, nowhere. Somebody, someone, something, somewhere. Anybody, anyone, anything, anywhere, everybody, everyone, everything, everywhere. Törəmələrlə bağlı əsas qaydalar nədir? Törəmələrdən sonra of işlənmir. Törəmələrdən sonra of işlənmir. Törəmələrdən sonra isim işlənmir. Və törəmələrin xəbəri həmişə təkid olur. Nöqtədən sonra of varsa törəmələri, yəni bu lövhədəkiləri ekran cavablardan çıxırsınız. Nöqtədən sonra isim varsa çıxırsınız. Və törəmənin xəbəri həmişə təkid olur. Xəbər təkdədirsə, törəməni rahat şəkildə seçə bilərsiniz. Şuala bir var everyone birləşik yazılan. O törəmədir. Everyone of. Törəmədən sonra of gəlmir. Bir de var everyone ayrı yazılan. Ayrı yazılandan sonra mütləq şəkildə of. Yəni istifadə oluna da bilər, olmaya da bilər. Of gəlməlidir. Birləşik yazılan törəmədən sonra of gəlmir. Ayrı yazılandan sonra of gəlir. Bizim ümumiyyətlə samdan ediyə dediyimiz qaydalar onların törəmələrinə aiddir. Necə ki sam təsdiqli olursa, onun törəmələri də təsdiqli olur. Eni sualının inkarda olurdusa, onun törəmələri də sualının inkarda olur. Okeydir, problem yoxdur. Bu everybody ilə bağlı belə bir şey deyim. Every ve every törəmələrindən bağlı. Ürəvi istəyən cümlədə yazabilirsiniz. Təsdiq, sual, inkar, heç bir məhdudiyyət yoxdur. Məhdudiyyət bir dənə samdadır, bir də endədir. Yerdə qalanlarda məhdudiyyət yoxdur. Bir də nobody, no one, nothing, nowhere. Bunlar özü cümlənin inkara çevirdiyi üçün cümlə olunmur.
Yaxşı, bunu bir dənə belə yadda saxlayırıq. Evrin törəmələrində ürəyib istəyən təsdiq, sual, inkar. Harada ürəyib istəyir yaza bilərsiniz rahat şəkildə. Təbii ki, mənaya uyğun olaraq. Bu belə. Sual varsa qalsın, yoxsa səhifəni dəyişəm uşaqlar. Müəllim, bayaq dediyimiz samın istisnalarına bunların törəmələri də aiddir. Bəli, bəli. Samın istisnalarının törəmələri də aiddir. Amma samın özünü gördüyün törəmələrdə istisnalarda. Törəmələrdən çox istifadə eləmir. Məsələn, necə ki, inkarın əvvəl sam gəlirsə, samın törəmələri də gələ bilər. Problem yoxdur. Müəllim. Bəli. Müəllim, bizə törəmələrin hansı eyni mənanı kəsb edirdi? Hansı eyni mənayı? Nobody ilə anybody. Nobody heç kim, anybody heç kim, heç kəs. Amma belə bir şey var ki, nobody özü inkarlıq bildirir. Amma any inkarlıq bildirmir deyə inkardan sonra istifadə olunur. Biraz da onlar mənası oxşardı. Amma any-nin istisnası da var. Da, məsələn, istənilən bir kəs mənası var axı təsdiq cümlədə ola bilər. Anybody, istənilən bir kəs. Amma əsasən eynini sən inkarda götürsən, heç kim mənasında nobody-dən eynidir. Somebody kimsə, everybody hər bir kəs. Sadəcə bir dənə mənaya baxmaq lazım. Müəllim, bir şey soruşa bilərəm. Buyur, Lalə. Müəllim, niyə no one off olmur? Çünki müəllim, burada bitişik yazılmayıb ki, yəni off-u, həmin off-u. Olur, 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 Lalə, Lalə, olur. No one off da var, somebody off da var. Çünki Oruc Müsahibi var, məşhur Azərbaycanlı alimdir bu ingilis üzrə. Onun kitabı var, onun kitabında veribdir. Amma dim istifadə edəmir. Dim bir dənə everyone ayrı yazdan sonra off gəlir. Normalda no one-dan sonra da off gəlir, somebody-dən sonra da off gəlir. Yəni bunu görmüşəm, Oxford-da da görmüşəm. Amma çünki götürmür. Axı o mənim one-a aid olur da, yəni no one-dan ayrı yazılır baxı. Yəni one-da off-dan işlənir. Mən səndən razıyam. Mən də sənin yerin olsam götürərəm valla. Mən də dim nədir onu götürürəm. Mən də istəyirəm götürməyə. Valla mən də ürəyimdəndir. Sən bu mövzuya görə yadda saxla ki, törəmədən sonra off gəlmir, amma belə ümumi speaking-də falan nə istənilə, keyf elə. Sonra səhifəni dəyişirəm, sual yoxdursa. Onsa biz burada dediyimiz qaydaların 99%-ini, məsələn, müəllimə işə qəbulunda falan başqa cür deyirik. Çünki fərqli-fərqli nələrdir. Mənbələrdən götürürlər, ona görə biz də qoyublar belə iki fikir arasında. Yaxşı, yəqin ki, vaxt bitəcək. Lale, bir dənə saxla zəhmət olmasa rekordu. Hazır. Hazır başqa gəl. Uşaqlar, hazırdan sonra ya gəlir cəm isim, ya da gəlir sahil bəyin isim. Ya cəm, ya da sahil bəyin isim gəlir. Amma ismin işlənməsi 100%-dir. 100%-dir ki, hazırdan sonra isim gəlsin. Ürəyib istəyən cümlə yaza bilərsiniz. Təsdiq, sual, inkar fərqi yoxdur. Harada istəyirsiniz yazın hazırı. Respect other people if you want to be respected. Əgər hörmət görmək istəyirsənsə, başqalarına hörmət edə. Başqa insanlar. Other people, başqa insanlar. Hazırdan sonra cəmsim gəldi. I spoke about other good news. Başqa bir yaxşı xəbərlə bağlı danışdım. News sayılə bilməyəsin. Do you have other questions? Çıldım. Uşaqlar, başqa suallarınız var. Gətirib hazırdan sonra cəmsim yazdım. Ya cəmsim gəldi, ya da sayılə bilməyəsin gəldi hazırdan sonra. Bu belə, bunu belə yadda saxladıq. Başqa digər mənasındadır. İndi deyirəm ki, may I have other cups of tea. Başqa bir fincan çay götürə bilərəm. Sual cümləsində məsələn düzdür. Hazır yazıbdır. Ağzına xətt çəkib məsələn. İndi mən burada hazırın əvəzinə sizcə başqa əvəzlərə nə yaza bilərəm? Məntiqdə nə yazmaq olar bura? Sam olar, bəli. Yox, ən azır olmaz, ən azından sonra təksib gəlir. Sam olar, bəli. Necə cümlədir bu? Nəzakət bildirən sual cümləsidir. Nəzakət bildirən sual cümləsində sam istifadə olunur. Bir neçə fincan çaya sahib ola bilərəm, biraz çaya sahib ola bilərəm. May I have some coffee, some cups of tea? Okeydir, problemi yoxdur. Yəni, istifadə bitdən, dedim, yəni, bunlar bilməz, bilinən adama deyilə sallar deyə, ehtimal qarşı edin. Bəli, yəni sam olar ya da heç olmaz. Another.
Another'daki an article'dı. Article'dan sonra sayılabilen taksim geldiği için another'dan sonra da sayılabilen taksim gelir. Another'dan sonra gelir sayılabilen taksim. Başka bir, herhangi bir manasını verir. Başka bir, herhangi bir. Do you want to ask another question? Başka bir sual sormak istersen sayılabilen taksim. I would like to drink another cup of tea. Başka bir fincan çay çay içmek isterdim. Başka bir fincan. Bak, cup sayılabilen tek. I am gonna buy another book. Başka bir kitap alacağım. Herhangi bir kitap alacağım. Veya diyeceğim ki you can choose another pen. Sen istenilen bir başka bir gelemi seçebilirsen. Burada another'ın evzine yazabilirim size şu anlar kaydaya göre. Sayılabilen taksine istifade olunan. Ne gelebilir evzine? Ayak var idi bir tanesi. En iyi olar, mence olar. Olar ne, hansı mənada? İstenilen. Ay sağ ol. İstenilen bir mənasında elinden sonra necə isim gelir? Sayılabilen taksim. Pende sayılabilen tekdir. Ve en necə cümlede olur istenilen bir mənası? Təsdiq cümlede. Sen istenilen bir gələmi seçə bilərsən. En azından vəzinə getirip bir de en de yazdım. Yani işte istifadə eləmək olar. Həm əvvəlki qaydaları təkrar edirik, həm də ki əvəz etmək kimi öyrənirik. Deməli, en azından sonra gəlir sayılabilen tekdir. Başka bir tema yoxdur. Cəm isim gəlir, dimdə yoxdur. Gələ bilər, amma dimdə yoxdur. Heç bir testində de qavama çıxıb mən görməmişəm. Bəs the other nədir? The other nədir? Sonra bax, bu the other'daki the article'ın adı müəyyənlik article'dır. Müəyyənlik. Yəni müəyyənlik nə deməkdir? Söhbəti nədən getdi? Müəyyəndir. The other'ın mənası nədir? Başqası, digəri. Başqası, digəri nə deməkdir? Deməli, mən nəyinsə başqası, nəyinsə digəri deyirəmsə, deməli, əvvəlcə bir cümlə olmalıdır ki, baxım ki, söhbət nədən gedir? Sonra başqası, digəri mənasını gətirib yazın da oraya məntiqlə. Neyse başkası, neyse digeri olmaqdan ötürü gerek evvelce ben bileyim ki tema neden gelir, de söhbət neden gelir. Mesela bak diyelim ki John has three sons. John sahibinin 3 tane oğlu var. Two of them live in Moscow. İkisi Moskva'da yaşayır. Aha, John Emin'in 3 tane oğlu var. Söhbət kimden gelir? John Emin'in 3 tane oğlundan. İkisi Moskva'da yaşarsa 7 nefer kalır, 1 nefer kalır. The other son, diğer oğlu harda yaşayır? Bakıda yaşayır. Əgər əvvəlcədən isim haqqında məlumat veririksə uşaqlar, əvvəlcədən söhbəti nədən getdiyi bilinirsə, orada müəyyənlikdə istifadə olunan the other gətirib yazılır. 3 dənə oğlundan söhbət gedir. İkisi Moskvada yaşasa 7-ci nəfər qalır, 1 nəfər. O bir tərəf, o bir nəfər də mənə müəyyəndir axı. Müəyyəndir ki, hər hansı bir oğul qalmır, yerdə 1 nəfər qalır. I had two mistakes. Mənim 2 dənə səhvim var idi imtahanda. One of them was in biology. Biri biologiyada idi. The other one was in English. Digər ingilis dilindəydi. Baxıram nəyə? İki dənə səhvim var idi. Biri biologiyada, digər ingilis dilindəydi. İki dənə səhvdən bildim ki, yer getdi. Biri biologiya. Yer neçə dənə səhv qaldı? Bir dənə səhv qaldı. O bir dənə səhvində ingilis nə olduğu bilinir. Çünki hər hansı bir səhv qalmır axı. Söhbət bir dənə səhvdən gedir. Yəni, qısacası məntiq nədir? The other istifadə eləmək üçün gərək ki, mütləq şəkildə əvvəlcədən isim haqqında məlumat olsun. Məsələn, buradan yazıram ki, there are four pens on the table. Sonsuza 4 tane gələn var. Söhbət nədən gedir? 4 tane gələndən. Aha, söhbət nədən getdiyini bilirəm. Two are mine. İkisi mənimkidir. Digərləri, nəyin digərləri? 4 dənə gələndən ikisinin çıxdım, yerdə qalan bu 2 dənə gələn. Söhbətin nədən getdiyini bilirəm. The other pens də deyə bilərsiniz. Digər gələnləri deyə bilərsiniz. The other ones da deyə bilərsiniz. Digər gələn, digər biriləri. Söhbət gələnlərdən gəlir. The other ones are hers. Digərləri onunkidir. Yəni, the others yazmaq üçün, the other yazmaq üçün mütləq şəkildə əvvəlcədən isim haqqında məlumat işlənməlidir şuralar. Mütləq şəkildə olmalıdır. Sonra buradan yazıram ki, a lot else others the others
Bunlardan sonra isim istifade olunur. Bunlardan sonra isim gelir. Silirsiz gelir. Hazırsınız özün terkibinde isim var. Mesela isim olduğu için. Diyelim ki mesela I didn't see others. Mən başkalarını görmedim. Başkaları nedir? Mesela others'ın əvəzindən getirip other people yazabilirim. Başka insanları görmedim mən aslında. Veya da diyelim ki she thinks she always thinks the others ya da others. O həmişə başkalarını düşünür. Yani ne deməkdir others? Başka insanları düşünür mən aslında. Others'ın əvəzinə getirip bir tane others üstə gəl isim de yazabilirim. Others beraber others üstə gəl ismi. Yani others'ın özünün tərkibində isim olduğu için bir de isim yazmamıza ihtiyacı yok. Ya da saxlayın ki others'da bunlardan sonra isim neylə bir isim istifadə olunmur. Bu belə. The others'da da eyni temadır. Mən məsələn bayaq nə yazdım? The other pen yazdım da düzdür mü? The other pens. The other pens nə vəzə bir dənə gətirib digər gələnlər deməkdir. Yəni digərləri deməkdir. The other üstə gəl ismin əvəzinə bir dənə gətirib the others yaza bilərəm orada. Heç bir problem yoxdur. Rahat şəkildə yaza bilərsən. Yəni the other yazmaqdan ötürü mütləq şəkildə əvvəlcədən isim haqqında məlumat olmalıdır. İki dənə dostum var idi. Biri filan yerdədir, digəri the other. Üç dənə dostum var idi. Biri filan yerdədir, digərləri filan yerdə idi. The others. Yani buna uyğun gətirib istifadə edə bilərsiniz. Sonra buradan yazıram ki, what sual sözündən. No inkar əvəzliyindən. Some, any, many, much, what, no, some, any, many, much. Sonra başka ne olabilir? İşte en çok bunlar istifadə olunur. Uşaklar bunlardan sonra yadda saxlayın ki, baxın, ancaq azır istifadə olunur. Bunlardan sonra en azırdan ziyan azır gəlmir. Yaxşı. Bir de buraya yazıram ki, yiyerek əvəzlikleri. Maydı, yordu, yizdi, avırdı vs. İsmi yiyerek al, apostrof s. Bunlardan sonra ancaq azır gəlir. Məsələn, yazıram ki, no other way. Bunu görüb olarsınız. Listening'dan falan məşğul olanlar çox görür. No other way. No other getirip yazdım. No'dan sonra ancak no another diye bir şey yoktu. No the other diye bir şey yoktu. Ancak other. Veya diyeceğim ki many other ideas. Başka çoklu ideyalar. Many other'a istifade olun. Ideas de cem istimdi. Okeydi. Yani siz harada bunları gördünüz. Bunlardan sonra ancak ne olur? Other. Siz bəzən testlerde baxın nöqtədən əvvəl de fikir verin. Bu other'dan ziyan other'dan bağlı suallarda nöqtədən əvvəl getirip bunlardan birisini yazacak. Bunlardan birisi varsa ancaq siz azır seçə bilərsiniz. Ancaq azır. Məlim, who ilə which ilə yazmaq olardı da bura? Başqa kim, bir də başqa hansı mənasında? Belə deyək də, who-nu yox. Who-dan sonra daha kim mənasında else istifadə. Çünki who-dan sonra isim gəlmir axı. Who özü olsun, müqtədən əvəz edir də. Who else deyə bilərsən. Who else came, başqa kim gəldi. Amma which-i yazmaq olar məsələn, deyəm ki, which other books, ya da which other book. Do you prefer? Ya da which one book da diyebilirsiniz, which ones da diyebilirsiniz. Başka hansı kitabı sen üstünü tutursan. Ama en çok istifade olunanlar, bak bir what'ı istifade edirlər. Bir de who's istifade edirlər. Who's. Ama belə deyim, which variantını çok görmemişim yani. En çok what'dan who's variantını görmüşüm. Deyim özü de götürdüğü what variantıdır. İsim versiyasında. Böyle. Bu dərsdən bağlı bu qədər. Kiminsə var mı sualı? Onda baxaq F tapışığının səhvlərdən. Sonra da neyin yərik? Bununla bağlı bəzi suallara da baxarıq. Buyurun. İşarə və əvəzliklərin evi verdiyim hissəsi ilə bağlı. İnşallah ki, heç kimdə problem olmayıb çox. Baxaq. 8-ci suala baxaq mən. 8-ci sualda, bax, polis cəmi isimi, düzdür mü? Polis cəmi isimsə, onun əvəzində yerinə olar, Z olar. Z-yi gətirib yazdı. İndi zəf, oğru da təkdədir.
Oğru təkdədsə, mən ora gətirib zem yaza bilmərəm. His yaza bilmərəm. Çünki his yazmaq üçün hisdən sonra isim gəlsin. Amma altından xətt çəkilən sözdən sonra isim yoxdur axı. Bir dənə gətirib himi yazıram. Z ilə him, Y variant. Mənim Z... Z tif dedik, hə? Mənim tif denər. Aha. Oğru. Polisə görə mən onu zem götürmüşəm, cəm kimi götürmüşəm. Yo, niyə ki, ayrı polisin ona bir dəxli... Yo, polisin ona bir dəxli yoxdur. Polis oğru tutdu. Polis cəmdədir, zif oğru təkdədir. Ha, başa düşdüm. Uşaqla bu çatı görmə. Nəsi olsa yazılsa mənə deyərsin. 23-24. My sister is too small. Bacım olduqca balacadır. Və mən qayğısına qalıram. Kimin qayğısına qalıram? Onun da, yəni bacımın qayğısına qalıram. Xanım cinsidir, hörü gətirib yazdım. 24. İki feil arasında, bax, yadda saxlayın, obyektal olur. İki feil arasında həmişə obyektal olur. Mən demişdim ki, cümlənin ortasında, cümlənin sonunda z hizdən sonra isim gəlməlidir, y olmaz. Maydan sonra isim gəlməlidir, b olmaz. Bu xəbərdə axı feildir. Bir dənə qalır mi? İki feil arasında obyektal istifadə oldu. Bunu belə yadda saxlayaq. Cavab C var yəni. 50-yə qədər. 35. 35-ci sualda. Our friends are in the classroom. Dostlarımız sinifdədir. Let's go, Cera. Gəl ora gedək və deyək kimə? Dostlarımıza, onlara. Onları planımız haqqında deyək, zem. Zeyirdən sonra isim gəlməlidir. Söhbət dostlarımızdan getdiyi üçün onlarda cəmlik bildirir. Az gedək, gəl gedək bizə deyək. Bizə niyə desin ki, onları deyərəm, düzdür? B variantını yazarım. 46-ya baxaq mənim. O niyə belə oldu? 46. 46-cı sualda Bob sicinsidir. Cümlənin ortasında heç vaxt hi gəlməz. A, B getdi. Hi gəlməz, D getdi. Cümlənin sonunda da heç vaxt Z gəlməz. Şəxsə vəzifələri yoxdur. Hi, she, it, Z, we. Bunlar cümlənin ortasında, cümlənin sonunda gəlmir. Bobdan onun uşaqlarına kömək etməyi. Kimə? Uşaqlarına. Onun uşaqlarına, onlara. Zemi gətirib yazıram. Y variantı. Bob tamamlıqdır. Tamamlığı yerində obyekt alır. Him obyekt aldı. Her children da tamamlıqdır. Onun uşaqlarına kömək etmək. Kimə kömək etmək uşaqlarına? Zeyrs niyə olmaz, müəllim? Mən siz variantı götürmüşəm, müəllim. Onlarınkinə kömək etməz olmaz axı, onlara kömək etmək olar da, düzdür mü? Alisa tez-tez Bobdan onlara kömək etməyə qarşı edir. Onlarınkinə yox, onlara. 51-də niyə B olmur, C olur? Sənə baxarsın. Niyə P olmur, S olur? Çünki nöqtədən sonra isim var. Nöqtədən sonra isim varsa, deməli, mən asılı forma seçməliyəm, baxın. State James Park deyir, özünün su quşları kolleksiyasında məşhurdur. Söhbət parkdan gedir, onun kolleksiyasında. Ümumiyyətlə, müstəqil... Ben deyir, axı, onun üçün. Özünün deyəndə tərcümə. Özünün deyir, onun üçün deyəm içdir. Qayrı şəvəzlərdən sonra isim istifadə olmur, axı. Özü onsaki ismə əvəz elədi üçün bir də isim yazmağa ehtiyac yox. Deyirəm ki, sən özün gəl. Come yourself. Yəni, bilirəm ki, söhbət səndən gedir. Bir də isim yazmağa ehtiyac yox. James, düzdür, mənana uyğun gəl, amma deyirəm ki, St. James Park-ı onun su quşları kolleksiyasına məşğuldur. İsim olduğu üçün birinci aslı formaya üstünlük verməliyəm. Aslı formada C variantındadır. 70-ə qədər. 67. Mən belə bir qayda demişdim ki, not only but also olan cümlədə qayda şəvəzini seçəndə nəyə baxırdıq? Not only-dən sonrakisi. Aysa, bu dress-ə təkdədir, düzdür, cansız bir şeydir. Cansızsa itself-i gətirib yazdım. Sonra deyirəm ki... Aha, mən yazdım. Aha, söhbət də paltardan gedir. Rəngi də nəyə rəngi ola bilər? Paltarın rəngi ola bilər. Paltar da cansız bir şeydir. Nöqtədən sonra da isim var. İsim varsa da aslı forma seçməliyəm. Aslı forma da it-sidir. Itself, it, o da Y variantı. O nəinki paltarın özünü, hətta onun rəngini də xoşladı.
Mən sifət kimi götürmüşəm, koloru sifət kimi götürmüşəm, tərcüməsini bilməndi. Yox, colorful olar sifət. Ona görə bir götürmüşəm mən. Mənim burada bir dənə çaşdırır. It normalda məsələn apostrof s olur da aidlik bildirən, amma it'sin özündə burada apostrof olanda iz mənasını bildirir, xəbər mənasını bildirir. Ona görə ikisi qarışıqdır. Yəli kal kimi dirsə? Bəli, normalda yəli halın özündə apostrof s kimi verir, amma it's olanda apostrof s olanda iz kimi qəbul olunur. O sən yəli kal ismi artıra bilərsən, sən onu belə yadda saxla. Əvəzliyin olsa yəli əvəzliklər forması var. Ona bir də apostrof s heç vaxt əvəzinin özündə yəli kal kimi artırılmır. Yəli kal ancaq ismin özünə artırılır. Bunu belə yadda saxlayaq. Başa düşdüm, sağ ol. 100-ə qədər. 70 çıxmamışım. It apostrof s it isdi də, düzdür? Bəli, bəli. 92-yə baxa bilərik. Baxıram. 70. He's wearing jeans. O jeans geyinir. Do you like? Sən xoşlayırsan. Jeans necə isimdir? Cəm isimdir. Uşaqlar bir şey yazın. Əgər o isim canlı cansız olsun, fərq edəmir cəmdədirsə, onun əvəzində yeri ya zeyd ya da zemdir. Uşaqlar cansız isim deyir ki, cansız isimdir. Mən cəmləndirəm amma yenə it götürürəm. Yox. Cansız isim cəmləndirsəz belə yenə əvəzində yeri onun ya zeyd ya da zemdir. Mən də demişəm ki, cümlənin ortasında ya da cümlənin sonunda heç vaxt zey olmaz. Zey ancaq başda gəlir, mübtəda vəsəsində olur. Ona görə iyə variantı getdi, düzdür? Yeni çıxdım. Sonra cins cəmisim olduğu üçün ona mən it deyə bilmərəm. O cins yenir. Sən onları xoşlayırsan, yəni cinsi xoşlayırsan, yəni gətirib yazdım. Sonra deyir ki, bəli, mən xoşlayıram. Onlar, bax, bu look nice xəbərdir. Xəbərdən də əvvəl nə gəlməlidir? Mübtəda gəlməlidir. Mübtəda vəzifəsində mən gətirib zeyin yaza bilərəm. Yaza bilərəm, D variantı. Söhbət cəmisimdən getdiyi üçün təkdə. Look yox, looks olmalıdır. B getdi. İçdən sonra da A variantında isim gəlməlidir. A da getdi. Cavab oldu D variantı. 82 məlim, 82 də baxaq. 82, 82. Aha, bax, iki nöqtənin ikisindən sonra da isim yoxdur. Deməli, mən aslı forma yaza bilmərəm. Aslı forma isim tələb eləyir. Yorları çıxdım, isim gəlməlidir. Baxıram ikinci tərəfə. İkinci tərəfdə də isim yoxdur. Hör yox, hördən sonra isim gələr. Zeyirdən sonra isim gələr. Amma isim yoxdur axı. C variantı qalar. Mən bilmirəm, hansı kitab səninkidir, hansı kitab onunkidir. Sənsən üçdə. Bax, nöqtədən sonra necə isim var? Birinci nöqtədən sonra. Cəmisim. Cəmisimsə zizi zəti çıxaram. Qalır A ilə B. Burada da xəbər necədir? Bax, bu xəbər cəmdədir. Cəmdə. Zət yaza bilmərəm axı. Zət ar olmaz da. Zoz ar olur. Bunlar mənim kitablarımdır. Onlar da səninkilərdir. 92 tipli suallar. İnşallah növbəti mövzulara keçəcəm. Sadəcə bir şey yadda saxlayın ki. Normalda mən demişdim ki, 2-3 dənə isim gəlsə həmişə hansı ismə baxırdım? Sonuncu ismə, düzdür. Ən sonda gələnə baxırdım. Amma əgər yəlikal üstə gəl isim varsa, mən həmişə nöqtələrin yerinə yazılacaq sözü yəlikala görə baxmalıyam. Bir yazıram ki, burdan isim, üstə gəl, isim. 2 dənə adi isimdir. Sonuncu ismə baxıram. Amma yəlikal üstə gəl isim varsa, artıq nöqtələrin yerinə yazılacaq söz yəlikala aiddir. İndi burada da baxıram ki, bir S apostrof var. S apostrof cəmin yəlikalını düzəldir. Cəmin. Cəmlik bilir. Cəmlik bilirsə, burada ziz, cəmlik bildirən bir söz olmalıdır. Zət yaza bilmərəm, ziz yaza bilmərəm. Ya ziz ya da zoz yazıram. İndi ikisi də ola bilər. Baxıram ikinci tərəfə. İndi bir şey yada saxlayın. İkinci nöqtənin yerinə yazılacaq. İkinci nöqtənin yerinə yazılacaq söz yəlikalın sonra gələn isimdən asılıdır. Ekspedisiya təkdə olduğu üçün burada təkdə olmalıdır. O da it olur. Birinci nöqtənin yerinə yazılası söz yəlikalın asılıdır. İkinci nöqtənin yerinə yazılası söz yəlikalın sonra gələn sözdən asılıdır. This it. O da B variantı verər. 107. Aydındır. Bəli, çox sağ olun. 103-ə baxmam. 103. 103. Oflu ifadədə hara baxırdın? Əvvələ.
Style'da təkdədir. Təkdədirsə deməli, mən bura Z yazabilmərəm. Baxın, bax, bu isə olmasa, bura olmasa, bu ayakkabılar, onda Z yazaram. Amma artıq oflu ifadə veribsə, bu ayakkabıların stili, yəni style düzülüşü də belə düzümü, söhbət stildən gelir, o da təkdədir, it yazaram. Kimə məxsusdur? Steven Watson'a məxsusdur. İndi bu da yəni ki, kişi cinsidir, ona bir dənə gətirib him yazaram, C variant. %4, %7 Ben de bayağı sefermen. Problem yoksa ne olacak? Bakarız. 104. sualda oftan evvela bakın dizayn təkdədir, düzdür mü? İti getirib yazdım. Məxsusdur. Kimə məxsusdur? Məşhur dizaynerə məxsusdur. Məxsusdur. Ona məxsusdur. İt ilə him. A variantı. Onunkinə məxsusdur deyə bilmərəm axı. Ona məlim, mən çaxışam. Altın xət təkilən sözdə məlim oftan soruya baxmışam. Of heç nəzərə almamışam. Onu göstərirəm. Bu testlər içində də başın tükür. İt onun kimi olmaz. 107-ni də səhv eləmiş. 107 yox. 107 ikizlə bağlı söhbətdir. Bax, birisi belə bir şey deyim. İndi bu cümlənin bax, müftədası xəbəri vardı, düzdür mü? Müftəda xəbəri varsa, mən bunu it apostrof S yazmağıma ehtiyac yox. İt apostrof S çıxıram, çünki it apostrof S ikizdir, müftəda xəbər olmayanda yazıram. İçlər də çıxıram. İçlərdən sonra isim gəlməlidir. Çünki nöqtədən sonra isim yoxdur. Aynən B də getdi. Qaldı S ilə Y. Baxıram ikinci tərəfə. I think məncə deməkdir. Məncə. Məncə bu mənim vəzifəm. İkinci cümlə müqtədası xəbəri yoxdur. It is my duty. Məncə bu mənim vəzifəmdir. Dır, dir, dur, dür. S variant. It is my duty. Mənə görə çətin sual idi. Hansı bu mu? 111. Yox, sadəcə orada bir də I think-i bilmək lazım ki, məncə mənasında da. 111-də. Bəli, 107 deyirəm ki, ay oğlan. Olmaz. 111-də ay oğlanlar, siz günahsızsınız. Baxıram variantlara. Şuralar, baxın, hələ heç nə işləmirəm. Baxıram variantlara. We ilə themselves olmaz, düzdür mü? We ilə ourselves olar. Z ilə ourselves olmaz, Z ilə themselves olar. Oğlanlar günahsızsınız. Siz özünüzü günahlandırmamalısınız. Söhbət oğlanlardan gelir. Müraciət edirəm, xitab var da. Özün elə də, sənin özün. Deyək ki, oğlanlar, özünüzü günahlandırmayın. Sizin özünüzü günahlandırmaq üçün hüququz yoxdur. Oğlanlar da cəmdə olduğu üçün you yourselves. Mən A variantı götürmüşəm. Məna cəhətdən olmur. Deyirəm ki, bax, xitabdır. Bir deyirəm ki, bax, məsələn, oğlanlar özlərini günahlandırırlar. Ona mən səndən razıyam. Zəmsəvizi gətirib yaza bilərsən. Bir deyirəm ki, ay oğlanlar, xitabdır. Mən de demişəm ki, xitabda iki dənəsi istifadə olunurdu. Ya you ilə yourself idi, ya da you ilə yourselves idi. Oğlanlar, siz günahsızsınız. Özünüzü günahlandırmaya ehtiyacınız yoxdur. You yourselves diye variant. 117 zəhmət olmasın. Bizim getdiyimiz maşın kimin maşındır? Mr. Walker'ınkidir, yoxsa sənin bir vinkidir ya da xalankidir. Belə deyək. Söhbət Mr. Walker'dan gedirsə, deməli mən burada zəyər yaza bilmərəm, düzdür mü? Çünki söhbət bir nəfərdən gedir. Bir de bu maşın kimindir? Mr. Walker'ındır. Mr. Walker'ın onun maşını. His diyelim. Him ona onu demektir. Mr. Walker'ın maşını yoksa sen birbirinin kalan maşındır. Her de ona onu demektir. Benimle çıxıram. Zeyrisi de çıxıram çünkü söhbət bir tane Mr. Walker'dan gelir. Seyir de getirir. Bibi xalada xanım cinsi olduğu için Hurst'u getirir. Yani bu kimin maşındır? Mr. Walker'ınkidir yoksa birinkidir ya da xalankidir. Orada iki tərəf də, yəni yarımçıq deyil, nəyə görə birində olur, hers olur, birində him olur. Him olmur axı, his-dən hers olur. Hə, his-hers, yəni bir tərəfdə hers olur, bir tərəfdə his olur. Mən beyni götürmüşüm, ona görə deyirəm. Yəni yarımçıq qalır axı. Yox, bir ikisi də müstəqil formadır axı, onsuz da his-in aslı forması, müstəqil forması eynidir də. Yani Mr. Walker'sı,
yarımçıq qaldı. Sonra o tərəfdə də your aunts. Yəri qalın. Yəri ki, əvvəlcədən söhbətin nədən getdiyi maşından bilirsən. Əvvəlcədən söhbətin nədən getdiyi bilinirsə, artıq ikinci tərəfdə bir onu təzədən yazmaya ehtiyac yoxdur. Elə bir yəri ki, əvvəzinin aslı forması yoxdur. Aslı formada ismi silibdi, bir dənə yerinə gətirib müstəqil forma yazıb. Da, məsələn, belə bir şey deyim də. My car'ın əvvəldə sən gətirinə yaza bilərsən. Mənim maşını mənimki deyə bilərsən, düzdür? Deyə bilərəm, düzdür mü? Və yaxud da deyirəm ki, her, yazıram her I deyə, onun ideyası. Onun ideyasını əvvəzdə bir dənə gətirib hers yaza bilərəm onunki. Məsələn, söhbətin ideyadan getdiyini bilirəmsə də. Burada da whose car, kimin maşını, söhbət nədən gedir? Maşından gedir. Normalda burada maşın sözü var. Sadəcə bu bir sən neyinibdir? Maşın sözünü silibdir, bir dənə Mr. Walker'ın maşının əvvəzində müstəqil forma yazıbdır, elə bil. Deyirəm ki, məsələn, Mr. Walker'ın maşını. His car. His car'ın əvvəzində bir dənə gətirib his yazıbdır sadəcə. Bir dənə müstəqil forma yazıbdır. Və yaxud da deyir ki, her cars, onun BBC-nin maşını. Her car'ın əvvəzində bir dənə gətirib hers yazıbdır, müstəqil forma yazıbdır. Müstəqil forma isimsiz istifadə olunur axı. Ona görə mən hər ikisini müstəqil forma yazdım. Əgər sən bura her yazırsansa, her'dən sonra ismi mütləq şəkildə verməlisən. İsmi ixtisar edə bilməzsən. Hə, anladım. Ya ismi yazmalısan. İstə qutardım. Birinci tərəfə baxmamışım ona görə. 130-a qədər. Axıra qədər neçə var? Deyin gəlsin. Sonuncu. Sonuncu. Toplu bu demək 3-4 dənə sambalı sualdan biri budur. Baxın, bu da belə bir şey deyim. Bu demişdim, fail, üstə gəl tamamlıq, üstə gəl fail varsa, qayıdış əvvəl. Tamamlığa. Üstə gəl tamamlığa baxırdı. İkinci tamamlığı. Yox, elə bir dənə tamamlıq olur, elə bir dənə bu tamamlığa baxırsınız. İndi baxalım nəyə? Suala. Ay uşaqlar, niyə siz istəmişsiniz mənim kolleqam özü sizi qarşılasın? Bax, won't fail. College tamamlıq. To meet the fail. Fail tamamlıq faildir. Nəyə baxıram? Ortada gələn tamamlığa. Kollega, kişi də ola bilər, qadın da ola bilər. Yəni himself də ola bilər, herself də ola bilər. Mən dərsin əvvəlində, bax bu dərs izahərində belə bir qayda demişdim. Demişdim ki, mürəkkəb tamamlıq varsa, uşaqlar, o bütün qaydaları üstələyir. Burada da mürəkkəb tamamlıq qaydası olduğu üçün bir dənə gətirib tamamlığa baxıram. My colleague, mənim kollegam. Tamamlıq da kişi də ola bilər, qadın da ola bilər, kollega vəzifəsində. Himself, herself, verir. Niyə siz istəmişsiniz mənim kollegam özü sizi qarşılasın? Himself, özü sizi qarşılasın, herself, verir. Amma mən burada elə bilmişəm ki, müəllim, kollega cəmdədir. Onu cəm bilirdim. Ona college, kollegalar verərdi. Onu cəm form college-dir. Müəllim. Yaxşı, yenə deyirəm, bax, indi yeni... Bəli. Müəllim, burada verilən testlər var, bu. Bunun daha çətin variantı var sizdə. Çünki bunlar mənə, yəni heç səhvim çıxmadı, bir dənə bu sonuncuydu. Yəni ağırlıq dərəcəsi varsa əgər mümkünsə. Göndərirəm. Deməli, mən sizə sol saçla bağlı suallara atacağım uşaqlar. Sol saç, keçən il qəbula düşmüşdü. O sualları işləyərsiniz cəmi bir... 20 dənə falan sualdır, çox deyil. Çünki topluda fikir verdinizsə, sol saçla bağlı çox sual yox idi. Mən onları atacağım işləyərsiniz. Bunun çətin versiyasını atacağım. Digər testlərin çətin versiyasını atacağım. Bir də ki, yenə deyirəm, baxın, o sinonimləri mütləq işləyin. Sinonim indi antonimə keçdi. Yeni gələnlər də var aramızda. Toplu birinci hissə səhifə 82-də sinonim testləri var. Uşaqlar sinonimləri bitiriblər. Bitirməyənlər bitirsin. Biz imtahanda qrammatikanı süpürə bilsək belə yaza biləcəyimiz sual sayı sadəcə 10-dur. 15 sual tərcümə istəyir, söz ehtiyatı bir də dinləmə. Dinləmə də atacağım birazdan qrupuza. Deyəsən 60-dım, indi bir də yeni gələnlər üçün bir də yönləndirəcəm onları. Yəni inşallah ki, yanımızdan gələn eləyəsə deyək. Kimsə nəsə deyirdi? Məlim, mən sual vermək istəyirdim, onu deyəsən. Buyur. Buyur. 133-cü sualda, məlim. Bəli.
Deməli, mürəkkəb tamamlıq olanda bütün qaydaları üstələyir dedik də. Bəli. Yəni orada biz children şeyə baxmayırıq, ha, əmr cümləsinə. Ay sağ ol. Orada xitab sən məsələn xitaba görə, yəni ki, orada yorsa sən yorsa fikirləşmisə, yorsa. Mürəkkəb tamamlıq varsa bütün qaydaları üstələyir, bəli. Hə, aydındır mən. Sonra bir iki üç tane de bu neyle bağlı sualları göstereyim size. Yeni mevzuyla bağlı bunlar necə işleyirik. Mesela baxıram yedinci sualı şualar. Yedinci sualda xəbər təkdədir. Goals. Üçüncü şəxsin təkdini yes artırmışam. Xəbər təkdədirsə every of diye bir şey yoxdur. Oğlun xəbəri cəmdə olur. İç of mənim. Samın xəbəri təkdə olur. Oğuzun xəbəri cəmdə olur. İç of. Bu 7 olan hər biri qrupdakı. Every one of. Bəli, ayrı yazılan every one-da amma. Əslində bunların hamısının izahı var. Amma yenə baxaq. 25-də. 25-də uşaqlar, baxın, were xəbər cəmdədir. Xəbər cəmdəsi everybody, nobody olmaz. Törəmələrin xəbəri təkdə olur. Samdan sonra nə gəlməlidir? İsim gəlməlidir, düzdürmü? Save variantı da gəlir. Every'den, every heç çox tək işləmir. All were present. Hamı iştirak edirdi. But, amma heç kim hadisəmlə bağlı, incidentlə bağlı danışmağa can atmır. D variantı. Sonra baxaq burada nə ola bilər sizi çarşıdan. Only doctors and nurses can go into the operation room. Yalnız həkimlərə və tibb bacıları otağa girməyə icazə verilir. Başqa heç kimə icazə verilmir. No one else is allowed inside. D variantı. Biraz tərcümə də nə etmək lazım, baxmaq lazımdır. Səhsanlıcı sualda. Səhsanlıcı sualda deməli, thrice, xəbər üçün şəxsin təkdində es artırmışam. Every of diye bir şey yok. Elə olun da xəbər cəmdə olur da. Oldan sonra cəm isim gəldi, xəbər cəmdə olur. Bir dənə qalır ki, şagirdlərin hər biri hər şeyi çox asan şəkildə ifadə etməyə çalışırlar. Belə. 74-cü sualda. Didn't inkardır. Bir cümlədə iki inkar olmaz. Adı